Azərbaycan səmasında havada hərəkət edən, üzən naməlum obyekt görünüb. Qeyri-adi obyekt gündüz saatlarında müşahidə edilib. Parlaq işıqları ilə diqqət çəkən naməlum obyekt qısa müddət ərzində boşqa formasını alıb. Göy üzündə bir neçə dəfə dövrə vurduqdan sonra sürətlə gözdən itib. Səmada uçan boşqa formasında yanaraq hərəkət edən cisim yerli sakinlərin həyəcanına səbəb olub. Gazetdə, kitabda, radiolarda da deyin. Ayaqda Vallahi